Polis gününün əlaqədar Polis Akademiyasında tədbir keçirilib. Daxili İşlər Naziri Vilayət Eyvazov ötən 104 ildə polisin keçdiyi çətin sınaqlarla dolu, şərəfli və zəngin xidmət yolu, cinayətkarlığa qarşı mübarizədə qazandığı təcrübə, dəyəri ənənələrindən danışıb. Bildirilib ki, görülən işlərin nəticəsi olaraq müasir maddi texniki bazıya, infrastruktura və qabaqçıl texnologiyaya malik daxili işlər orqanlarının fəaliyyətinin vətəndaş məmnunluğunun təmin edilməsinə yönəlib. Xüsusilə işğaldan azad olunan ərazilərdə polis və daxili qoşunlarının öz şərəfli xidmətini böyük əzm və peşəkarlıqla davam etdirdiyi qeyd edilib. Nazir ölkə başçısının bu peşə bayramı ərəfəsində 26 əməkdaşı dövlət mükafatları ilə təltif etdiyini, 4 rəhbər vəzifəli əməkdaşa ali xüsusi rütbə verildiyini diqqətə çatdırıb. Nazir qazanılan uğurlarda Azərbaycan polisinin müasir dünya görüşdü, yeni nəslini yetirən Polis Akademiyasının xüsusi rolunu qeyd edərək məzunları təhsilini başa vurmaları münasibəti ilə təbrik edib. Qanunla müəyyən edilmiş vəzifələri yerinə yetirərkən daxili işlər orqanlarının və daxili qoşunların 114 əməkdaşı və hərbi qulluqçusu həlak olmuş, 2792 nəfər müxtəlif xəsarətlər almışdır. Biz Qarabağ müharibəsində şəhid olmuş və cinayətkarlıqla mübarizədə həyatlarını qurban vermiş həmkarlarımızla qürur duyur, onların hər birinin əziz xatirəsini dərin ehtiramla anırıq.